Macaristanın Debrecen şəhərində gül karnavalı keçirilib. Əsil festival abhavasının hökm sürdüyü şəhərdə bir həftə ərzində müxtəlif gül kompozisiyaları nümayiş etdirilib. Dünya şöhrətli macar dekoratorlarının bir-birindən rəngarəng gül kompozisiyaları yerli sakinlərin və turistlərin marağına səbəb olub. Dünən minlərlə güldən hazırlanmış çələnglərin Debrecen küçələrində paradı da keçirilib. Gül karnavalını əcnəbi və macar xalq rəqsləri və musiqi ifa edən qruplar da müşayiət edilir.